Əla saxlayır topu Rəşad Abdullayev. Rəşad Abdullayev. Mongo. Santos'u keçməyə çalışır. Freddy Mongo. Santos heç bir vəcdə rəqibini irəli bırakmak istəmirdi və qaydanı pozdu. Və gözəl bir imkan yaranır Azal komandası üçün. Əlbəttə, mənə gələk komanda tələsməyəcək. Hətta oyunda son imkan da olacaq. Və bir qədər də vaxt aparmaqla məhz görüşün son saniyələrində cərmə zərbəsini yerinə yetirə bilər. Belə də bunu mənə gəlir ki, Azalın futbolçuları da çox yaxşı başa düşürlər. Diniyev. Qapı qarşı ötürmə və Lalayevin zərbəsi alınmır, hücum davam edir. Nicat Qurbanov yıxılır, hakimin qərarı. 11 metrli cərmə zərbəsi. Azal penaltiyə nə etirəcək? Son saniyələrdə 10 nəfərlə qalan Azal Qəbələ ilə görüşdə qələbə qazanmağa çox yaxındır. Gəl Epsonun təkcanına baxaq. Nicat Qurbanov orada rəqibini allatdı, yıxıldı. Burada Lalayev topu qapıya göndərə bilməmişdi, amma yekunda hər şey heç də pis nəticələnmədi. Biz isə təkrara baxaq. Və burada bir qədər əlbəttə ki, daha dəqiq baxmaq lazımdır. Cərimə meydançasının daxilində yoxsa çölündə oldu. Bu qayda pozuntusu. Rəşad Abdullayev isə topu qapıdan keçirir və Azal 1-0 hesabını önə keçir. Əsas vaxtda əlavə olunan 4-cü dəqiqə 10 nəfərlə qalan Azal Qəbələdə 1-0 hesabı öndədir. Ötən turda Neftçi Qəbələdə 3 xal qazanmağa çox yaxındır və Seymur Əsədov meydana çıxdığına görə sarı vərəqə görür qarşısında. Bu qolu qeyd etmək üçün meydana daxil olmuşdu komanda yollaşıları ilə komanda yollaşıları yanına və hakim ona sarı vərəqə göstərdi. Biz isə qolun təkrarına baxırıq. Rəşad Abdullayev Bezatoslu'nu allata bildi. Və görək, vaxt qalacaqmı Qəbələnin heç olmasa bir hücumu üçün. Viktor Mendi istiqamətində ötürmə Aleksey Qay. Hələ ki, zərbə üçün imkan yoxdur. Cavit Senov qapı qarşısı ötürmə Namaşko.